Deməli bir gün uşaqlar Bakı-Şəki avtobusundan Bakıdan gəlirlər Şəkiyə. Şəkiyə gələndə kimsə biz avtobusda havanı körladı. Avtobusun sürücüsü saxlayıb, vicdanınız olsun, kim eləyib, yəki kişisiz, çıxın çölə də. Heç kim dillənmir. Bir dənə də Şəkili qaqaş dedi ki, mən o, kim o oranın havasını körləyibsə, mən onu tapacaq. Dedilər, nətər tapasın? Dedi, mənə bir dənə avtobus boyu uzunluğunda kəndir verir. Buna kəndir tapdılar, bu da deyir ki, ay cəmat, onunsa da Şəki eləm çox vardır, bir iki saatdə əlavə yol gedəsik, gəlin bir oyun oynayaq, dedilər, nə oyunudur? Gəlin hamı kəndirdən yapışsın, hamı kəndirdən tutub, oğlan belli, havanı körləyən də deyir, kəndiri tutu, deyir, ha, tutmuşam, qaqaş, onu da bildirək ki, kim bu?